Qəhrəman şəhidimiz Zabil Ağayev 44 günlük Vətən müharibəsi zamanı adını qızıl hərflərlə şəhidlik zirvəsinə yazdıran qəhrəman oğullarımızdan biridir. 1994-cü ildə Saqlı rayonunun Məmmədəbad kəndində dünyaya gəlib. Zabil Ağayev hərbi xidməti bitirdikdən sonra hər zaman anasına "Ana, tələsmə, bir gün gələcək, o düşmənlərdən Xocalının qisasını alacağıq" deyirdi. Elməs bu qisas hissi ilə vətən müharibəsinə qatılıb. Cəfəyə yollanan zaman valideynlərinə sevinərək, "Artıq vaxtdır. Torpaqlarımızı azad etməyə gedirik." deyib. Vətəna çağırış oldu, vətənə dedi gedirəm. Həqiqən də gölədölə getdi. Hərbi stasiondan yola saldılar, getdi belə belə. Elə hər dəfə danışırdı, tez-tez danışırdı. Tez-tezəndə arada danışırdıq. Elə bir kəlməsi olurdu ki, "Gedirəm." Xocalının qısasını almaq var. Həqiq mənə də deyirdi ki, gedirəm Xocalıdan qısa Xocalının qısasını aldaq dedi. Vətən uğrunda şəhid oldu. Zabil Ağayev Füzuli, Cəbrayil Qubadlı və Xocavənd istiqamətlərində gedən döyüşlərdə aktiv iştirak edərək düşmənin xeyli sayda canlı qüvvəsini və texnikasını məhv edib. Sonuncu dəfə Noyabr ayının 4-də Şuşa istiqamətində gedən döyüşlərə qatılaraq şəhadətə yüksəlib. Şəhidimizin anası Mahirə Ağayeva oğlu Zabilin göstərdiyi igid və mərdliyi ilə qürur duyduğunu deyir. Oğlum qəhrəman idi, igid idi cülərüz mehriban hər şey yaxşı idi xasiyəti çox gözəl xasiyəti var idi şahidimizin qardaşı Qabil Ağayev bu gün arxa dayağını ona yaxın olan bir sirdaşını itirdiyini deyir çox belə vətənpəyğərlı oğlan idi arxam dayalmaydı sözü dostum sirdaşım hər şey məni iki qardaş olmuşuq demək olar ki kəsimə böyümüş Bu gün kəndlərimizdə, qəsəbələrimizdə Zabil kimi minlərlə qəhrəmanlıq göstərmiş igidlərimizdən fəxrlə danışılır. Ruhunuz qarşısında baş əyirik.